Avropadan həmişəki kimi hər kəsə salam. Deməli, bura su götürməyə gəlmişik biz. Dağlardır, Alp dağları. Qardaş dediyi üçün buranın su mükəmməldir. Çox gözəl. Həmişə gəlib götürürük, mən də, qardaş da. O tərəfdə də baykerlərdir, gördüyünüz kimi. Deməli, dostlar, bura Alp dağlardır. Fransanın, Almaniyanın sərhədidir bura. Dağların o tərəfi artıq Şveysariyadır, İsveçrə. Bu tərəflə geçsin isə bu yolla gedib çıxırsan Avstriya dağlarla. Çox təmiz, çox mükəmməl havası var buranın. Yəni bu suya öyrəşən həmişə bu suyun dalıcan gəlir. Mən bura 60 kilometr gəlirəm hər dəfə. Belə dostlar. Rahat, gözəl dağlar. Belə yaşamağa dəyər. Bu su bizdə olsaydı bir dəqiqə bu eləmişlər pullu. Şoçuk qoymuşlar bura 100%. Bu deməli 1869-cu ildən fəaliyyətdədir. Moskvetlər gedir. 1869-cu ildən fəaliyyətdə İsus Xristos. Bonjour, monsieur, dames, vous allez bien? Ça va? Vous avez bien travaillé là. Ouais, bonjour. Belə insanlar bu şəkildə gəlirlər, su doldururlar. Qardaş da VSBD ilə gəlib belə. Şimdi növbəmizi gözləyirik. Belə çox gözəl, çox təmiz hava. Sizə də nəsib olsun buraları gəlib görmək. Rahat yaşa. Yaşa, keyf elə. Yeni gələn dostlara, gəlmək istəyən dostlara məsləhətim, gəlin, qorxmayın. Qaçqın kimi də gəlin, oxumaq kimi də, tələbə vizası ilə də gəlin, işçi vizası ilə də gəlin. Amma böyük şəhərlərə getməyin, çalışın, balaca şəhərlərdən başlayın. Böyük şəhərlərdə onsuz da qaçqın çoxdur. Sənət almaq şansı azdır. Burada legallaşmaq şansı azdır. Belə rahatçılıq dostlar. Bu da neyin gətirib? Samavarın gətirib bu da. Deməli dostlar, bax bu şəkildə dağlardır. Deməli biz su götürülən yer oradır. Alp dağları. Deməli dostlar, davam edirik bura. 41-45-dən qalmış postlardır. Burada əskərlər keşik çəkirmiş. Bu dağın altında belə yerlər var. O vaxtdan qalma müharibədən. Bütün dağın altında belə postlar var. Fransız postlar olub. Belə var, yuxarı dağa çıxmaq olur. Ondan sonra burada da qapı var. Görsənmir. Belə. Qəşəng sakitçilik, rahatçılıq, hava çox təmiz, mükəmməli, super. Baxın, nə bir mağazin var, nə bir, necə? Geçən səfər bura təzə bir Azərbaycanlı gəlib. Mən də onu gətirdim bura göstərim. Bunları da göstərdim. Bu boş ərazidə mənə dedi ki, burada necə dedi? Burada 6 moyka üstü çayxana aça bilərik dedi sənə. Dedim ki, boş versən belə şeyləri, çıx artıq, çıx bu fikirlərdən, bu ideologiyalardan. Ged burada bir sənət oxu. Ondan sonra ged işlə 2-3 min maaşa. Bu da olsun sənin üçün həyat. 6 moyka üstü çayxana nədir? Bu tipik Azərbaycan
ideologiyasını başın bırak, sen artıq Avropadasan. Burada tam başqadır hər şey. Belə dostlar, deməli bu dağın su gəlir. Buradan da aşağıda, orada mən sizə göstərəcəm, çay var. Çayda da çəkilər var. Balıq var da ümumiyyətlə. Belə bir most düzəldiblər. Mostun təmizliyinə, mostun sağlamlığına baxın. Bu illərdir buradadır. Gəlir bələdiyyə, lazım oldu düzəldir. Dəyişir, rəngiləyir, çıxır, gedir. Vəziyyətini görürsünüz. Belə dostlar. Maraqlıdır, çox maraqlı. Bir dəqiqə buranı tikmişdilər otel. Nə bilim, almışdılar, kəsmişdilər bu ağacları, bunlar bizdə olsaydı. Buranı eləmişdilər əyləncə mərkəzi, nə. Burada bir də ağaca görə adama 10 il həbs cəzası verirlər, rahat. Burada bir dənə bu ağac, məsəl üçün normal həddi buluğa çatmış orta bir ağac 15 də insandan qiymətlidir. Burada belə fikirləşirlər. Sadəcə bu gördüyünüz ağaclar meşədən çıxardılmış ağaclardır, yığıblar bura. Kəndlilər ya burada yaşayanlar gəlsinlər, yığıb aparsınlar bu ağacları. Evlərində qışda yandırsınlar. Burada insanlar daha təbii, daha natural, daha bio yaşayışa üstünlük verirlər. Yəni hər kəsin evinin üstündə günəş panelləri var, artıq 10 ildən çoxdur. Amma yenə də bunlar ağac yandırırlar, ağacdan istifadə edirlər dostlar. Baxın gözəlliyə. Burada artıq bir hərəkət eləmək olmaz. Burada gətirin bura pıtka qoyum, siqaret, saqqız satın, belə şey mümkündür. Yəni buna hökumət imkan verməz. 5.000 vermirsən rüşvət, 1 milyon ver avrona rüşvət. Qanun var, qayda var. Çox ümid edirəm ki, bizdə də nə vaxtsa bizim vətənimizdə belə meşələri qoruyacaqlar, kəsməyəcəklər. Bu qədər dostlar. Maraqlı şeylər olduqca sizə göstərəcəm. Birazdan insanların necə balıq tutduğu, necə burada evlər var ki, məsəl üçün bir tərəfi, evin bir tərəfi Almaniya düşür, bir tərəfi Fransaya düşür. Yəni belə şeylər də var. Heç yerdə sərhəd yoxdur. Bütün Avropa sərhədsizdir. Sadəcə İsveçrədən başqa, İsveçrədə ara sıra yoxlama olur. Amma belə kənd yolları var gördüyünüz kimi. Kənd yolunun vəziyyəti, asfaltı görürsünüz də necədir. Belə kənd yolları var, oradan rahat gedib gəlsən, heç səni itirib axtaran da olmur, yoxlanışa da düşmürsən. Baxın dostlar, quşların səsinə. Mən buraya gələndə çox rahatlayıram, çox xoşuma gəlir. Çünki mən Evrometropolda yaşayıram, böyük şəhərdə. Burayı isə adam valeh eləyir. Gördüyünüz kimi bu elektrik, artıq bu elektrik naqilləri heç kimə lazım deyil. Üstündə naqil yoxdur. Yerin altı ilə aparırlar. Artıq burada yuxarıdan elektrik naqilləri aparan yoxdur. Bir də söylədiyim kimi dostlar, hər kəsin özünün evində günəş paneli var və özünün elektriği var. Birazdan sizə insanların necə balıq tutduğun, bu çayda necə balıqların olduğunu göstərəcəm. 7 kilo, 8 kilo çəki balıqları. Bəli dostlar, bizim bu İsa Peyğəmbərin bulağından bitti. Etap bitti. Son 2 butulka idi. İndi sizə başqa şeylər də göstərəcəm. Deməli dostlar, bax belə bir çaydır. Burada görsənir, görsənmir. Balıqlar var. Bax görün nə boydadır. Baxın. Hələ bir akuladır üzür suyun altında, baxın. Baxın. Çeki. Sən neçə kilo qardaş buradan tutmuşsan çeki? 6,5. 6,5'lıq burada. Baxın. Yəni gəl heç nə yox.
Bir də balaca çörək qoy, at, tut. Amma kameralar var burada. Gəlib səni tutsalar mələdəcəklər. Baxın, görün nə boydadır balıqlar. 6 kilo, 7 kilo, 8 kilo çəkilər və başqa amur filan da var. Baba gəlir. Gəlir va. Baxınca lap böyüdü bax gedir. Ha, bu 10 kilolar var. Var. Baxın. Baxın. Deməli dostlar, bax, bura Fransanın, Almaniyanın sərhədidir. Sizə bir ev göstərəcəm. O evin yarısı. Bunlar belə istirahət evləridir. Gəlib istirahət eləyə bilərsən. Baxın, təmizlik, qorxu yox, hürkü yox. Elektrik maşını qoymaq üçün. Zaryadkaya da yəni. Baxın dostlar, bax bu evdən danışıram. Bu evin yarısı Almaniya düşür, yarısı da Fransaya. Və indi biz Almaniya diyoruz, biraz o tarafa keçəcəyik Fransa. Sadəcə yol yumrudur. Fransaya getmək üçün tezdən Almaniya içinə qayıtmışıq. Bu evin yarısı Fransaya düşür, yarısı da Almaniya tam ortadan. Gördünüz necə dostlar, bax çox mərəqli, çox gözəl, çox rahat. Hello. Piyada. Pulsuz tuvalet, pulsuz duş. Baxın kabab. Çəpərə baxın qardaşlar var. Yazıb ki, it olmaz eləmək. İt üçün xüsusi qabaqda yer var, itin tualeti var. Baxın dostlar, rahat. Bura gələndə heç kimsə demir 5 manat ver gir içəri, nə bilim. Bura falan kəsin yeridir, bura falan. Yox dostlar, hamı burada eynidir. Deputat olmursan, nə olursan ol. Yəni sabah Fransanın prezidenti Macron gəlsə bura, o da adi adam kimi burada axransız, zadsız gəzəcək. Normal insanların içində. Yəni belə dostlar, bu qədər bu günlük. Özünüzdən mağayət olun. Baxın, Villa Holzfarm Almanındır. Belə kirayə verir. Özün ala da bilərsən bu evlərdən, o da mümkündür. Amma alıb pıtka açmaq, altı moyka, üstü çayxana mümkündür. Özünüzə yaxşı baxın, gələn görüşlərə dək. Baxın, çəkilər görsənir suda. Baxın, görün nə boydadır. Oldu, özünüzdən mağayət olun.